Qiymətini əvvəlcədən qeyd edəcəm. Təqdim etdiyim həyət evi çox təcili satılan, düşmə, ucuz qiymətə təklif olunan bir evdir. 66 min manata. Real alıcılarla da qiymətdə razılaşma olacaq. Hardasa 10 min manat endirim olunub. 10 min manat endirimlə qiyməti 66 min manatdır. Sənədi kupçadır. Hal-hazırda satışda olan ən böyük sahəsinə görə, torpaq sahəsinə görə, daxili sahəsinə görə ən böyük və qiymətinə görə ən kiçik qiymətlə təklif olunan 3 otaqlı evdir. 66 min manata dəyərli izləyicilərimiz Masazır qəsəbəsində belə bir həyət evini sizə təqdim edirəm. Bir neçə maşınlıq həyət yanı sahəsi var. Yerdən kürsülüdür, hündür zirzəmisi var. Evin yanına, arxasına keçmək olur. Qoşa kubiklə tikilib, yerdən kürsülüdür. Paket damdır. Qaz, su, işıq, mərkəzi kanalizasiya var. Və belə bir həyət yanı sahəsi var. Burada besetka üçün yeri, kanalizasiya, su xətti çəkilib. Masazırın ən hündür yerlərindən biri Cantəpə deyilən ərazidə yerləşir. Belə bir balkonu da var dəyərli izləyicilərimiz. Həyət yanı sahəsinə baxın. İkinci alternativ ev yoxdur ki, mən sizə təqdim edim ki, bu genişlikdə olsun. Həqiqətən, yəni Masazırda evlərlə maraqlanmısınızsa, baxmısınızsa, bu genişlikdə ikinci bu qiymətə ev yoxdur. 66 min manata 3 otaq, hardasa 110-120 kvadrat metr sahəsi var. Geniş koridoru var və bu evdə ən görülməli otaqlardan biri evin mətbəxidir ki, qonaq otağı ölçüsündədir. Nəhəng bir mətbəxi var. Əla təklifdir, super təklifdir həqiqətən də. Burada yataq otağı hardasa 20 kvadrat metr olar. Pəncərələri öz həyətinə baxır. Növbəti yataq otağı. Burada yerləşir evimizin sanuzeli və qonaq otağı. Sizlərə evin küçə görünüşünü də təqdim edəcəm. Bu evdən biri də var evin yanında, onu da təqdim edəcəm. Diqqətlə baxın. Düşmə bir evlərdir. 66 minə kupçalı evlərdir. Xahiş olunur ki, həqiqətən də, yəni ev axtarırsınızsa, gəlib bu evə baxın. Çünki satılandan sonra artıq gec olacaq. Evə gələn yolda baxın belədir. Hardasa sağa döndükdə 500-600 metrdən sonra 142 nömrəli marşrut xətti keçir. Digər evimiz isə baxın belədir. Eyni qaydada, sadəcə həyət yanı sahəsi biraz kiçikdir. Daxili ölçülər də demək olar ki, eynidir. Və burada da eyni qaydada otaqlar koridor vasitəsilə paylanılır. Mətbəx, qonaq otağı. Çalışdığım qədər videonu qısa tuturam ki, iki evdir bir videoda. Sanuzel. Təcili satılır bu evlər. Çox təcili. 66 min manata endirim də olacaq. Yəni endirilmiş qiymətlərdir. Evin damına da çıxış var. Sağ olun, salamat qalın.